Salam, hörmətli tamaşaçılar, onlayn media və cəmiyyət verilişinin növbəti buraxılışı efirdədir. Bugün biz onlayn mediada şəxsiyyət sirrinin qorunmasından danışacağıq. Qonağımız isə Mətbuat Şurasının sədr müavini Müşfiq Ələsgərlidir. Müşfiq bəyim, xoş gəlmişsiniz. Təşəkkürlər. Müşfiq bəyim, ilk olaraq elə ondan başlayaq. Mən istəyərim tamaşaçı üçün aydınlaşsın. Şəxsi həyat sirri deyəndə nə nəzərdə tutulur? Təşəkkür edirəm. Şəxsi həyat sirri qanunvericilikdə fərdi məlumatların tərkibi hissəsi kimi belə deyək ki, təsvir olunur. Fərdi və bu məsələnin tənzimləməsi ilə Azərbaycan həm konstitusiyasında müəyyən maddələr var, həm də fərdi məlumatların qorunması haqqında xüsusi bir qanun var. Amma fərdi məlumatlar özü də demək olar ki, iki qrupa bölünür. Mən aydın olsun deyib, mən tamaşaçı üçün istəyirəm ki, biraz detallarına varaq. Fərdi məlumatlarda demək olar ki, prinsipial olaraq iki hissəyə bölünür. Birincisi, ümumi açıq olan məlumatlar. Məsələn, biz tutaq ki, pasport götürəndə, doğum haqqında şəhadətnamə götürəndə, iş yerinə CV veriləndə o fərdi məlumatlarımızın bir çoxunu açırıq orada. Doğum tariximizdir, haqqımızda ümumi bilgilərdir və s. Bunlar fərdi məlumatlar getsə də bir qismi açıq informasiyalardır. Amma bu fərdi məlumatların bir qismi var ki, onları insan, belə deyək ki, qapalı tutmağa cəhd göstərir. Tutaq ki, onun xəstəliyi haqqında məsələn məlumatlardır, onun intim hissləri haqqında olan məlumatlardır və s. Yəni, bu kateqoriya üzrə olan bəzi informasiyalar var ki, şəxs onun açılmağını istəmir tutaq ki və qorunması mümkündür. Yəni, bu qorunmaya həm qanunvericiliyimiz təminat verir, həm də şəxs özü istərsə, yəni bu məlumatların, belə deyək ki, fərdi məlumatların hansılar ki, açılanması qanunla yasaqlanır, istəsə yəni bu məlumatları qoruya bilər və bu qorunmaya da bizim bir dəqiq edirəm ki, qanunvericiliyimiz təminat verir. Həm Azərbaycan Respublikasının konstitusiyası, həm də ki, Azərbaycan Cinayət Məcəlləsi, həm də fərdi məlumatlar haqqında qanunvericiliyin müəyyən müddəaları var ki, bu informasiyaların, yəni insanın özünün açmaq istəmədiyi müəyyən kateqoriya informasiyalar var ki, onlar şəxsi həyat sirləri, ailə haqqındadır, intim münasibətlər barədədir, xəstəlik haqqındadır və s. Həm gizli tutmaq istəyirsə, onun gizliliyi təmin olunmalıdır. Maraqlı da əslində mənim üçün müşkiləm. Deyək ki, bir insan öz xəstəliyi var, bu xəstəliyi gizlətmək istəyir, deyək ki, cəmiyyətdən. Bunu açan şəxslər, Əlbəttə, o açan şəxslər haqqında əgər şəxsi istəmirsə ki, o informasiyaların açılması və söhbət orada ictimai maraq doğuran və fərdin öz marağı çərçivəsində olan informasiyalar var ki, bunları biraz təsnifatını vermək lazımdır. Məsələn, bu şəxsin xəstəliyi haqqında informasiya həm ictimai maraq doğurursa, təbii ki, onlar açılmalıdır. Məsələn, şəxs tutaq ki, hansısa bir idarə edici orqana seçilir, hansısa cəmiyyətdə bir idarə olunmasına təsir göstərən şəxsdir və bunun xəstəlik tutaq ki, həmin məsələlərə təsir göstərə bilərsə, əlbəttə ki, bu informasiya şəffaf olmalıdır. Bu, həm ictimai şəxslər haqqında qanunvericiliklə tənzimlənir, həm də ki, belə deyək ki, ümumi onun daşıyacağı vəzifə tələb edir. Amma tutaq ki, bunun xəstəliyi fərdi xarakter daşıyır, bunun kimsəyə bir ziyanı yoxdur, keçici xəstəlik deyil, cəmiyyətin bundan qorunmasına ehtiyac yoxdur. Hansısa düşüncəsinə görə tutaq ki, hansısa belə deyək ki, özünün kriteriyalarına görə bu informasiyanı gizli tutmaq istəyirsə, təbii ki, o informasiyalar bir daha deyirəm, yəni ictimai marağa ziyan gətirmirsə, başqalarına təsiri yoxsa, ancaq özünə aid olan xüsusiyyət daşıyırsa və bu hesab edirsə ki, bu informasiyanın açılması ilə bunun nüfuzuna xələl gələ bilər, həyatında əksə doğru dəyişmələr ola bilər və s. Təbii ki, bu informasiyalar qorunmalıdır onun özü və onu müalicə edən həkimlər tərəfindən, eyni zamanda da medianın o məsələlərə müdaxilə etməyə hüququ yoxdur. Yəni qarşı tərəf bunda məsuliyyət daşıyır. Bəli, qarşı tərəf həm o informasiyanı yayan şəxslər, həm də o informasiyanı ictimai işləyən şəxslər məsuliyyət daşıyırlar. Təbii ki, o məsələ. Aydındır. Müşfiq, bu şəxsiyyət sirrinin qorunması ilə bağlı mediada vəziyyət necədir? Birinci oradan başlayaq ki, bu çox ciddi şəkildə qorunması qanunvericiliyi ilə belə deyək ki, əhatə alınan məsələlərdəndir. Mən ötəri məlumat verim ki, bu təkcə yeri qanunvericilikdə deyil, həm də ki, beynəlxalq qanunvericiliklə qorunmasına təminat vermiş bir məsələdir. Xüsusi olaraq biz burada Avropa İnsan Haqları Konvensiyasının 8-ci maddəsini misal göstərə bilərik ki, bu məsələlərin belə deyək ki, qorunmasını fundamental insan hüquqları olaraq qorunmasını təminat altına alır. Eyni zamanda
deməli demokratik ölkələrin media qanunvericiliyi, eyni zamanda jurnalistlərin etik kodeksi də bu məsələlərin qorunmasını təminat altına alır. Bilirsiniz ki, Azərbaycan jurnalistlərinin özünün tənzimləmə mexanizmi olaraq deməli jurnalistlərin etik davranış kodeksi qəbul olunur və mətbuat şurası o kodeksin qorunmasına nəzarəti həyata keçirir. Bu qanun deməli kodeksin 3-cü maddəsi birbaşa olaraq insanların şəxsi belə deyək sirri adlanan informasiyalarla belə də ehtiyatlı davranmağı birbaşa tövsiyə edir. Bu Azərbaycan Jurnalistlərinin kodeksinin 3-cü prinsipi və burada müxtəlif maddələr buna aid edilib. Eyni zamanda nəzərinizə çatdırım ki, media etikasına aid beynəlxalq sənədlərdə də bu məsələ öz əksini tapıb. Məsələn, biz misal gətirə bilərik Beynəlxalq Jurnalistlər Federasiyasının qəbul etdiyi, bu beynəlxalq səviyyədə qəbul etdiyi jurnalistlərin etik kodeksidir. Almaniya jurnalistlərinin etik kodeksindəndir. Britaniya jurnalistlərinin etik kodeksindən və s. biz misallar gətirə bilərik ki, hər birinin tərkibində müəyyən bir maddə mütləq şəxsi həyatın qorunmasına belə deyək ki, ehtiva edilən məsələlərdir. Bunları misal çəkməklə göstərmək istəyirəm ki, ümumiyyətlə modern medianın tənzimlənməsi üçün qəbul olmuş qanunlarda və etik kodekslərin hər birində lokal və beynəlxalq səviyyəli, mən hamısını nəzərdə tuturam, hər birində şəxsi həyat sirrinin qorunmasının təminat altına alınması tövsiyə edilir. Bəs bu məsələ mediada necə tənzimlənir? Əlbəttə ki, biz ənənəvi media sferasında yanaşsaq, təbii ki, burada məsələlər ürək açandır. Yəni, elə də ciddi problemlər yoxdur. Düzdür, istisna da deyil, zaman-zaman olub. Bəzən bu şəxsi həyat sirrinin qorunması, prinsipinin qorunması halları bəzən belə deyək ki, pozulub. Amma bu kütləvi hal almayıb. Yəni, prinsip etibarından bu qorunur. Amma biz onlayn media sferasından danışırıqsa, təbii ki, burada çox bərbad bir durum var. Çox acınacaqlı bir durumdur. Tez-tez nəinki bunlar bu prinsipi intensiv şəkildə belə deyək ki, pozulur. Eyni zamanda tez-tez o məşhur skandalların meydana gəlməsinə belə deyək ki, səbəb olur. Məşhur işlər var Azərbaycanda. Bilirsiniz, bu məsələ çox vaxt belə deyək ki, iri skandala çevrilmir. O ona görə ki, insanlar özləri həm o hüququ pozulan, həm də hüququ pozanlar belə deyək ki, bu prinsipi arada o qədər də məlumatlı deyillər. İnsan tutaq ki, bir sirri var, o sirr haqqında məlumat gedibsə, bu fikirləşir ki, mən ifşa olmuşam, faş olmuşam və təəssüf edirsə. Amma hansı ki, insan bilmir ki, o hüququ onun, belə deyək ki, qanununa qorunur. Və həm bu prinsipi bilərsə, təbii ki, yüzlərlə, minlərlə məhkəmə prosesi ortalacaq. Amma sadəcə o hüququ pozulanlar bu hüquq barədə anlayışlı olmadıqları üçün, belə deyək ki, məsələnin üzərinə çox getmirlər. Amma məsələni müdafiə eləyib üzərinə gedənlər də var. Bu həm istər media sferasının təmsilçiləri üçün olsun, həm də sıravi vətəndaşlar üçün. Məsələn, bu məsələni skandala çevrilənlərdən biri, məsələn, bu məsələnin üzərinə çox gedənlərdən biri, məsələn, məşhur mediasına Xədicə İsmailova məsələsində oldu ki, onun intimi həyatı ilə bağlı informasiyaların birisi ictimailəşməsi böyük bir qalmaqala səbəb oldu. Çünki o məsələnin üzərinə getdi və mən nümunə olaraq onu ona görə göstərdim ki, həm digər vətəndaşlar da bu cür məsələnin üzərinə getsələr, çox ciddi məsələn o qanun pozuntuları ortalığa çıxar. Bizim mətbuat şurasına bilirsiniz ki, il boyu təqribən 600-ə qədər müraciətlər olur və çox təəssüf ki, bu məsələlərin də çox böyük bir hissəsi, məsələn, təqribən 20 biz təsnifatlaşsa, bir 20%-ə yaxın o şəxsi həyat sirlərinin pozulması ilə bağlı olur və çox təəssüf ki, bu informasiyalar daha çox bu pozuntular haqqında müraciət daxil olunur onlayn media sferasından. Çünki biz məsələn bir tərəfin dediyi əm vətəndaşların və o hüququ pozulanların çox böyük hissəsi bu hüquqları barədə o qədər dərin bilgiyə malik deyillərsə, eyni zamanda internet istifadəçilərinin və internet onlayn informasiya istehsalçılarının özünün də çoxunu bu məsələlərdən xəbər yoxdur. Biz demirik ki, onlar spesifik qanun pozuntularıdırlar, yaxud da ki, qərəzli şəkildə bunu elər çox vaxt bilməyərək də məsələn pozurlar. Bu bir faktdır ki, Azərbaycanda əhalisinin 80%-ə yaxını bilirsiniz ki, internet istifadəçisidir. Bu çox yaxşı göstəricidir. Amma bu göstəricinin içərisində təbii olaraq, obyektiv olaraq ortaya çıxan problemlər də var ki, bu 80%-in heç də hamısı hüquqi və sosial biliklərə malik insanlar deyillər. Təbii ki, bunlar xəbər istehsal edən zaman heç də bütün qanunvericilik prinsiplərini, çərçivələrini nəzərə almırlar və çox təəssüf ki, bu sahədə də çox ciddi qanun pozuntularına, şəxsiyyətlə bağlı da prinsiplər var. O məsələyə də toxunacaq. Mən belə bir hadisəni şahid olmuşdum. Dövlət yol polisi reyd apararkən kənardan bir sıravi vətəndaş, yəni jurnalist olmayan vətəndaş onu telefonla çəkirdi və polis ona müdaxilə etdi. Mən sadəcə bunu tamaşaçılar üçün də bir aydınlıq gətirdim. Sıravi bir vətəndaşın belə bir çəkiliş etmək haqqı, hüququ varmı?
Aydındır. Burada mütləq şəkildə bir prinsipi bilmək vacibdir. Mən bir daha deyirəm ki, bu sayda biz çox ciddi. Əyən baş verən hadisə ictimai əhəmiyyət daşıyırsa və o pozuntunu, belə deyək də, yəni o şeylər ki, qanun pozuntusu sayılırsa, bu şəxsi həyat sirridir, yaxud da ki, deyil, bu belə deyək ki, önəm daşımır. Məsələn, bir adi misal gətirək. Tutaq ki, yetkinlik yaşında olan bir şəxs ictimai nüfuzundan, etimadından, sosial durumundan, maddi imkandan asılı olaraq başqa bir şəxslə belə deyək ki, eşq məcərası yaşayır. Amma əyən bu eşq məcərası yaşadığı şəxs, məsələn, yetkinlik yaşına çatmış şəxsdirsə və könüllülük əsasındadırsa, təbii ki, burada bir problem yoxdur və belə deyək ki, buna müdaxilə eləmək də müəyyən mərhələlərdə qanuna məhdudlaşdırır. Amma tutaq ki, bu eşq məcərası qanun pozulması ilə müşahidə olunursa, məsələn, onun eşq məcərası yaşadığı şəxs yetkinlik yaşına çatmamış şəxsdirsə, yaxud da ki, o belə deyək ki, bu şəxs öz nüfuzundan hansısa vasitələrdən istifadə edərək onu o məcəran yaşamağa məcbur edirsə, təbii ki, bunlar qanun pozuntularıdır və bunlar mütləq çəkilib ictimailəşdirilməlidir. Bu məsələn bir tərəf. Amma digər tərəfdən isə burada bir daha deyirəm, yəni bu yaşanan hadisə könüllülük prinsipi əsasında olursa və onların bu münasibətləri hər hansı bir qanunvericilik pozmursa, təbii ki, burada müdaxilə olunmaqda yol verilməzdir. Məsələnin bir tərəfi, ikinci bir tərəfi nəzərə alaq. Burada bilirsiniz ki, biz şəxsləri bölürük qruplara. Sıravi vətəndaşlar var və ictimai şəxslər deyilən var. Tutaq ki, bu şəxs ictimai şəxsdir və bizim həyatımızın idarə olunmasında rol oynayır. Və belə deyək ki, bu onun fəaliyyət təsir edəcək hansısa bir belə deyək ki, şəxsi münasibətlərlə məşğuldursa, təbii ki, bunun həyatı ictimai xarakter daşıyır və bu vəzifə başında olduğu zaman əgər bu belə deyək ki, qanunla qadağan olmuş prosesləri həyata keçirsə, təbii ki, bu şeylər çəkilməlidir və ictimailəşməlidir. Çünki onun hərəkəti bizim hər birimizin taleyi üçün həlledici bir məsələdir. Yəni xəbər istehsalçıları, bu hadisələri lentə alanlar, çəkənlər, yayanlar mütləq bu prinsipləri nəzərə almalıdırlar. Müşəhəm, siz qeyd elədiniz ki, Azərbaycan əhalisinin 80% internetdən istifadə edir. Söz ki, bu da siz qeyd etdiniz kimi yaxşı aldı. Bir də burada bir maraqlı məqam var. Söhbət xəbər istehsalına keç artıq insanların böyük əksəriyyəti sosial şəbəkələrdən istifadə edir və onların da hər biri artıq xəbər istehsalına çevrilir. Deyək ki, Mətbuat Şurası... Sosial media məsələsi. Bəli. Mətbuat Şurası, deyək ki, müəyyən bir nəzarət sahəsi vardır, deyək. Amma sosial şəbəkələr söz günü nəzarət edə bilmir. Hər hansı bir şəxs haqqında, onun şəxsiyyət sirrinin artıq qorunması prinsipi sosial şəbəkələrdə pozulursa, bəs bunun hüquqi cəhətdən? Aydın, başa düşdüm. Birinci oradan deyək ki, Mətbuat Şurası ancaq onlayn medianın tənzimlənməsi belə deyək ki, missiyasını həyata keçirir. Kimlər ki, özünü media qurumu elan ediblər və media olduqlarını iddia edirlər. Biz Mətbuat Şurası onların tənzimlənməsinə baxır. Amma sosial şəbəkələr, sosial mediadır, Facebookdur, Twitterdir, Adnan Klasikdir və s. çoxsaylı sosial şəbəkələr təbii ki, biz baxmırıq. Yəni, Mətbuat Şurasının... Media bunun nəzarət mexanizmi yoxdur. Nəzarət mexanizmi zahirən baxanda yoxdur, amma mən buna nəzarət deməzdim. Biz nəzarət terminini ümumiyyətlə qoyaq bir tərəfə, çünki onlayn belə deyək ki, onlayn sferiya sərbəst fikir paylanımı bir platformasıdır. Yəni burada və Azərbaycan hökuməti ora müdaxilə etmir. Amma bu o demək deyil ki, burada qanunların pozulmasına yol verilməlidir və heç bir tənzimləmə yoxdur. Xeyr, əslində deməli bilirsiniz ki, Azərbaycanda artıq bu proses başlayıb 2013-cü ildən. 2013-cü ilin may ayında Azərbaycanda Cinayət Məcəlləsinin tutaq ki 147-148-ci maddələrinə əlavə və dəyişikliklər edildi. Həmin dəyişikliyə əsasən təhqir və böhtan tutaq ki internet media sahəsində və internet müstəvisində də baş verilərsə artıq bu belə deyək ki hüquqi məsuliyyət doğuran məsələ kimi tövsif olundu. Yəni dəxli yoxdur. Sən insanı sosial mediada tənqid elə, onlayn mediada tənqid elə, yaxud da ki belə deyək ki ənənəvi mediada tənqid elə. Təhqir təhqirdir. Bu harda olmasından nasıl olmayaraq, əgər şəxs orada özünün təhqir olduğunu hesab edirsə, məhkəməyə müraciət edib və özünün belə deyək ki, qorunmasını təmin edə bilər. Mən niyə misal gətirdim? Artıq bizim digər qanunvericiliklərdə də artıq bu cür dəyişikliklərin aparılmasına başlanılıb və bu onu göstərir ki, artıq şəxsi həyat sirrinin pozulması, bir daha deyirəm, bu da fundamental hüquqlardandır və bunun harda pozulmasının fərqi yoxdur. Bu sosial mediada da ola bilər, onlayn media sferasında da ola bilər, bizim ənənəvi mediada da ola bilər. Əgər olursa
şəxs və sirrinin yayıldığını hesab eləyirsə və onun qanunla qanun pozulan yol verdiyini hesab eləyirsə məhkəməyə verib öz hüquqlarını qoruya bilər. Amma üzr istəyirəm, burada bir nüans məsələsi var. Biz mütləq o məsələyə toxunmalıyıq. Bilirsiniz, onlayn media o sferadandır ki, burada anonimlik məsələsi çox geniş şəkildə yayılıb. Bax, burada problem nədən ibarətdir? Bilirsiniz ki, bizim sosial şəbəkə istifadəçiləri arasında çox zaman anonim adlardan istifadə edən var və o gizlənmə mexanizmlərindən istifadə edən adamlar var. Əlbəttə, əgər adam Azərbaycanda az domenin istifadəçisi, təbii ki, onun haqqında bilgilər var və onu müəyyənləşdirmək çətin deyil. Amma bilirsiniz ki, çox təəssüf, çox zaman bunlar o beynəlxalq domenlərdən istifadə edirlər, org.com və s. domenlərdən istifadə edərək, belə deyək ki, özlərinin o onlayn media şəbəkələrini gizlətməyə çalışırlar, real adlarını, real ünvanlarını gizlətməyə çalışırlar. Bax, burada müəyyən problemlər yaşanır. Bəli, saxta problemlər məsələn ciddi problemdir və bu məsələnin üzərinə gedilməlidir. Bu, təkcə Azərbaycan üçün deyil, ümumiyyətlə beynəlxalq səviyyədə bir problem yaratmış hadisədir. Təbii ki, bunların da tənzimlənməsi yolları araşdırılır və müəyyən uğurlar da var. Müşfəm, biz sizə təşəkkür edirik. Çox sağ olun, studiyamıza gəldiniz. Sualı əlavəniz varsa, buyurun. Da, çox sağ olun, mən sizə təşəkkür edirəm. Bu məsələ ətrafında geniş maarifləndirmə işinin aparılmasına ehtiyac var. Mən bir daha vurğulayıram. Yəni, bu məsələ çox qabarmır ona görə ki, insanlar bu hüquqları barədə tam bilgiyə məlik deyirlər. Təbii ki, bu məsələləri inzibati yolla da tənzimləmə mümkündür, amma ən yaxşı variant, bilirsiniz ki, maarifləndirmə məsələsidir. Bizim Azərbaycan əhalisi bu məsələlərdə məlumatlı olmalıdırlar və öz hüquqlarını qorumağı bacarmalıdırlar. Xulumuşma, bir daha təşəkkür edirik, çox sağ olun. Hörmətli tamaşaçılar, biz bugünkü verilişimizdə onlayn mediada şəxsiyyət sirrinin qorunmasından danışdıq. Qonağımız isə Mətbuat Şurasının sədr müavini Müşfiq Ələsgərli idi. Sağ olun, salamat qalın.